Gələn il Azərbaycanda orta aylıq pensiya artırılacaq. Bu, Hesablama Palatasının 2024-cü ilin dövlət büdcəsi haqqında qanun layihəsinin rəyində əksini tapıb. Qeyd edilib ki, cari ilin birinci yarısında orta aylıq pensiya məbləğinin 16,9% artırılması, habelə ilin sonuna ölkə üzrə orta aylıq əmək haqqının artım tempinin 10,7% həddinə proqnozlaşdırılması, növbəti ilin əvvəlində orta aylıq pensiya məbləğinin 435 manat hədd ətrafında olacağını göstərir. Xatırladaq ki, 2023-cü ildə ölkə üzrə orta aylıq pensiya 372,1 manatdır.